Türkiyədə dəhşətli zəlzələ nəticəsində ölənlərin sayı 3549-a çatıb, Suriyada isə zəlzələ qurbanlarının sayı 1600-ü ötüb. Ötən gün Türkiyədə baş verən zəlzələ nəticəsində küçələrdə qalan əhaliyə kömək məqsədi ilə Azərbaycanda yardım kampaniyaları başlanılıb. Türkiyədə fövqəladə vəziyyət elan edilib. 2 aylıq körpə 29 saat sonra sağ çıxarılıb. Zəlzələ bölgəsindəki azərbaycanlıların təxliyəsi üçün avtobuslar ayrılıb. İranın Xoş şəhərində zərər çəkmiş insanların sığındığı çadırı yanaraq kül olub. Rabitə Bank Qarabağımızı rəsmi saytında yerləşdirdiyi xəritədə erməni dilində təqdim edib. Gürcüstan Avropa İttifaqının Rusiyaya tətbiq etdiyi sanksiyalara qoşulacaq, bunu politoloq Yusif Bağırzadə deyib. Space-in direktoru Müşfiq Hətəmov işdən çıxarılıb, onun yerinə məşhur köveynçi Vado Karavin gətirilib.